Son zamanlar ölkədə ərzaq qiymətləri sürətlə bahalaşır və vətəndaşlar da bundan çox narazıdır. Sosial şəbəkələrdə vətəndaşlar bununla bağlı çoxsaylı şikayətlər ünvanlasalar da, aidiyyatı qurumlar tərəfindən nədənsə indiyənə qədər bir tədbir görülmür. Bəs görəsən sakinlər bundan razıdırmı? Şəhər sakinləri arasında sorğu keçiririk ki, qiymətlər onları qane edirmi? Millətə baxan var, dövlətin millətdən xəbəri var. Bir dənə dövlət ona bilir ki, sayı da düz demirdir, 10 milyon adamımız var. Biz 10 milyon da deyil. 10 milyon adam var, insan var. Millət içməyən qaba 65 yaşın içərisində. Dövlətdən heç nə almıram. Bax, sosial yardım vermişəm, pensiyon fonda pul köçürmüşəm, nə işləməmişəm ki. Hamısı vermişəm, 65 yaşda da elə də götürüblər ki, dövlət elə götürüb. 65 yaş yaşayam. Ha? Yaşayır, misiniz, 5 nəfər, 10 nəfər yaşayır. Ha? Dövlət baxmır, millətə baxmır. Bu açın burada ikinci söhbət yoxdur ki burada. Bunu mən indi körpə uşaqları dindir. Uşaq pulu vermir. Uşaq sabah da əsgər apar. Qiymət qaldıqca insaniyyətin ucuzlaşır. İnsanın qiyməti ölür, adamların qiyməti ölür, produkt qalır. Son zamanlar ölkədə qiymətlər sürətlə bahalaşır. Bu vətəndaşların büdcəsinə necə təsir edir? Vətəndaş dolana bilirmi? Vətəndaş dolana bilmir, bu bizim problem deyil. Dünya miqyası problemdir. İnflasiya hər yerdə gedir. Nisbətən bizə də təsir var. Anne, baxa dör, mağazına sən girmişsən. Yağdır, undur, hər şey. Tamamdır, bu sürünməkdir, bu yaşamaqdır. Biraz baxsaydılar, qiymət artımı aşağı düşsəydi, əla olardı. Əhali də yaxşı yaşayardı. Dolanırıq, belə də sürədini də elə bərkədən dolanmırıq da, belə deyim, belə şikarını dolanırıq, yox. Valla hər halda yaxşı olmaz, çox pis. Yəni, əmək haqqı ilə düz gəlmir. Qət belə, bitlərdə qalxır, günü-gündən qalxır. Qəpi-qəpi qalxır. Nə deyək? Sizə təsir edirmi? Əlbəttə, hamıya. Hamıya. 50 manat aldığımız zeytun yağı 60 manatdır. Yəni, hər şeydə nə deyim? Yəni, elə bir şey yoxsa qalxmır. Yəni, burada bir-bir sayaq, ya da monitorun qaparaq, bir ay-iki nəticələrlə hər şey qalxır. Bir vətəndaşa ən azı nə qədər maaş lazım ki, dolansın? Nəfəri aliyyə. Palı, paltarı, toyu, ora, bura. Ən aşağısı 1000 manat. Ən aşağısı. Nələr bahadır? Ət bahadır. Əvvəl salam. Qalan şeyləm üçün normaldir çox. Yağdır, qətdir. Belə. Qalan şeyləm üçün. Vətəndaşı nə qədər maaş almalıdır ki, dolana bilsin? Azı 1000 manat. Azı 1000 manat alsa, dolana bilərsən bu. Bir evdən 4 nəfər, 3 nəfər, 2 nəfər işləsə, işçi yeri açılsa daha yaxşı olur. Ən yaxşı olur iş yeri açılsın, cəmaat işləsin. Həm tərbiyəli olsun, işinə geçsin, gəlsin, həm də ki... Belə bir şey deyim də, məsəl üçün evə alınan günlük ərzaqlar, məsəl üçün yağ, bir neçə ay ərzində 7-8, hətta eləsi var ki, 9-10 manata qədər yüksəlib. Təbii ki, bu təkcə bizim ölkədə deyil, çox yerdədir, lakin bununla bərabər əmək haqlarında heç də bu qədər dəyişiklik nəzərə çatmır. Bu baxımdan, belə deyim, təbii ki, çətin olur bunları qarşılamaq. O baxımdan heç olmasa müəyyən qurumlarda hərəkətə keçsə, ən azı bir yumuşaq bir tətbiq, islahat həyata keçirsələr daha məqsədə uyğun olar. Düşünürəm ki, bu hər şeyi də dövlətin üzərinə atmaq düzgün deyil. Amma ki, bəzi iqtisadi sahədə də inhisarçılardır. Bundan sui-istifadə eləyirlər. Xüsusən də unun bahalaşması ilə bağlıdır. İndi məlum məsələdir, müharibə ilə əlaqədar bu hər yerdə var. Amma bundan sui-istifadə ən azı nəzarət eləmək lazımdır. Bazarlarda, xüsusən də özəl bazarlarda qiymət artımı ilə bərabər eləcə Şirvanda da yer pulları demək olar ki, xeyli artıb bu son ayda və buna nəzərə alsaq ki, xüsusən də regionlarda alıcılıq qabiliyyəti mərkəzə nisbətən, paytaxta nisbətən aşağı olduğuna görə burada dolanışıq daha çətindir. Heç olmasa, yəni səlahiyyətli şəxslər bəli, bu barədə düşünməli. Demək olar ki, yaxın durmaq olmuş. Çox çətindir. Dolanışıqın iki zamanda çox çətindir. Çünki nə qədər maaş alasam, bu zamanda mümkün deyil. Denən nəyin qiyməti bahadır, o deyək. Hər şey. 3 manatlıq yağ aldığın 7 manatlıq. Çox çətindir, almaq çətindir. Mən başıma dönüm. Misal üçün nə bahadır? Bah. Hər şey, hər şey. Bütün yediğimiz produkt hamısı bahadır. Qazancımızla qiymətlər heç uyğun gəlmir də. Əvvəl, məsələn, 500 manat qazanırdıq, bir ay dolanırdıq. İndi 500 manatla 15 gün dolanmaq olmur.
2 dəfə, 3 dəfə qiymət artıb. Ya da belə zülüm çəkirik, dövüşüm. Yəni, mağazinlər ot tutub yanır. Ətin qiyməti olub 17 manat. Əvvəl həftədə 2 kilo ət yiyirdik, indi şükür Allaha da onu da yiyə bilmirik. Bir qərar qəbul eləyərkən belə bir təcrübə var. Bizim ölkədə deyim, çox təəssüf ki, bundan istifadə eləmirlər. Hər hansı bir qərar qəbul olunanda əhalinin sosial rəyi nəzərə alınır. Məsəl üçün deyə bilərəm ki, Estoniyada marşrutlar, ictimai nəqliyyatlar pulsuzdur. Və bu necə oldu? Milli Məclisin qərarı ilə əhali arasında sosial sorğu keçirildi və 75%-dən çox əhali razılıq verdi ki, bəli, biz istəyirik ki, bu pulsuz olsun. Çünki həm nəqliyyatda sıxlıq aradan qaldırıldı, insanlar öz şəxsi maşınlarından az istifadə elədilər və beləcə də süni tıxaclar aradan qalxdı. Bu bizim üçün tətbiq olunursa, bizim də fikrimiz burada önəmsənməsi çox yaxşı olardı.